Müsahibim vəkil Osman Kazımovdur. Studiyamıza xoş gəlibsiniz. Sağ olun. Bugünkü mövzumuz 2 aprel mitingi ilə bağlı, yəni İctimai Palatanın 2 aprel mitingi ilə bağlı həbs edilən 4 nəfərə bu günlərdə Səbail rayon məhkəməsi hökm oxuyubdur. Bu hökmü necə qiymətləndirirsiniz ümumiyyətlə? Bu hökmə gələn yollara qədər uzun bir məsafə vardı. Yəni istintaqın gedişi dövründən, aprel ayının 2-sindən başlayaraq bu insanlara qarşı ədalətsizlik davam edirdi. İstər onların həbsə alınmasında, istər istintaq dövründə, istintaqın gedişində, şahidlərin ifadələrinin alınmasında, qətimkan tədbiri seçilməsində ciddi qanun pozuntularına yol verilmişdi və bununla əlaqədar vəkillər qanunda nəzərdə tutulan qaydada şikayətlərini vermişdilər. Təəssüf ki, həmin vaxtlar bu şikayətlərin heç birinə ədalətli obyektiv münasibət bəslənilməmişdi, qanunsuz qərarlar qəbul edilmişdi. Və nəhayət məhkəmənin gedişində də məlum oldu ki, bu sırf sifarişli bir işdir. Məhkəmənin gedişində vəkillərin vəsadətləri təmin olunmurdu, obyektiv araşdırma aparılmırdı, şahidlərə istiqamət verilirdi həm prokuror tərəfindən, həm məhkəmə tərəfindən, hakim tərəfindən. Və nəticədə də belə bir qərar, ədalətsiz, qeyri-obyektiv qərar qəbul edildi. Hadisələrin mahiyyətinə uyğun olmayan bir qərar qəbul edildi. Qanunsuz qərardır. Təbii ki, bir çox siyasi liderlərdə məhkəmənin hökmünü siyasi sifariş adlandırır. Prezident aparatında hazırlanmış qərarın məhkəmə və istintaq orqanları tərəfindən yerinə yetirilən sifariş adlandırır. Bunu nəyinə sübut etmək olar? Nəyinə sübut etmək mümkündür? Bilirsiniz, cinayət işi materiallarında əvvəla məhkəmənin gəldiyi nəticənin cinayət işi materiallarına uyğun olmaması bu kifayət qədər əsas verir ki, müəyyən şübhələr yaratsın. Yəni, cinayət işi materiallarında olan ifadələrlə, sübut növləri ilə məhkəmənin gəldiyi nəticə eynilik təşkil etmirsə, deməli, burada hansısa bir təsir var. Digər tərəfdən, məhkəmənin hökmdə kifayət qədər ağır cəza verilməsi, maddələrin sanksiyasında nəzərdə tutulan cəzanın ən azı az qala yuxarı hissəsində nəzərdə tutulan tutaq ki, cəzanın verilməsi. 233-cü maddədə 3 aydan 3 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulursa və sanksiyasında alternativ cəza var, cərimə var hətta, cərimə var. Bu cəzalar verilmir, şərti məhkum etmə verilmir, 2 il 6 ay yuxarı həddə yaxın və heç bir ağırlaşdırıcı hal olmadan kifayət qədər ağır cəza verilir. Sonra məhkəmənin davranışı, məhkəmənin gedişi, hakimin heç bir vəsadəti, heç bir əsas olmadan bütün vəsadətləri rədd etməsi və əsaslandırmaması, sonra hakimlərin məhkəmənin gedişində əsəbi davranışları, yəni hiss olunur ki, bu insanlar təzyiq baskı altındadır. Prokurorların çıxışı, prokurorların çıxışlarından aşkar görünür ki, onlar sübutlarla əsaslandırmaq imkanında olmadıqları halda ağır cəzalar istəyirlər və çox məyus formada otururlar məhkəmə prosesində. Bütün bunlar göstərir ki, bu sifariş əsasında həyata keçirilir və xüsusən də hökmdə aşkar görünür. Həm ittiham aktında, həm də hökmdə görünür ki, bu insanları azadlıq istefa şüarlarına görə həbsə alıblar. Öz sərbəst toplaşma azadlığı haqqında qanunla bunlara verilən hüquqları həyata keçirdiyini, Azərbaycan Respublikası Konstitusiyasında nəzərdə tutulan hüquqlarını həyata keçirmələrinə görə bu insanlara ittiham veriblər. Və ittihamın da konkret mətnindən bu görünür, məzmunundan görünür ki, qanunsuz miting keçirmək istəyirmişlər və tələblər də azadlıq istefa, azad seçki, korrupsiya yox. Bütün şüarlar bunun üzərində qurulub. Və buna görə də insanları məhkum eləyiblər. Artıq bu şüarların özü, bu istiqamətin özü hakimiyyətin özünə qarşı yönəlib. Korrupsiyanı kim həyata keçirir? Məmurlar həyata keçirir. Korrupsiya ilə kim məşğul olur? Azad, aşağı təbəqəli insanlar məşğul ola bilməzlər axı. Seçkini kim saxtalaşdırır? Bütün beynəlxalq təşkilatlar bəyanat verirlər ki, Azərbaycanda seçkilər saxtalaşdırır. Bunu məmurlar həyata keçirirlər. Yəni bu baxımdan mən də belə hesab edirəm ki, burada sifarişli işdir. Aşkar görünür bu. İttiham məhkəmə istintaqı zamanı sübut olundu mu? Yəni hökm oxuyublar bundan bağlı. Özü yuxarı həddi yəni götürüblər. Məhkəmə istintaqı zamanı nələr ortaya çıxdı?
Mən bayaq da fikrimdə bildirdim ki, məhkəmənin gəldiyi nəticə cinayətçi materiallarına və eləcə də məhkəmə araşdırılmasında üzə çıxan sübutlarla uyğun deyil. Yəni, cinayətçi materiallarında aşkar sübuta yetirildi ki, təqsirləndirilən şəxslər, sonra barələrində hökum çıxarılan şəxslər, Arif Hacılı və digərləri, eləcə də əvvəl məhkum olunan şəxslər heç bir cinayət hadisəsini törətməyiblər, heç bir cinayətə yol verməyiblər. Sadəcə bunlar, deməli, mitingdə iştirak eləmək cəhd eləyiblər, sadəcə miting keçirməyə. Söhbət cəhddən gedir, hətta hələ orada mitingin keçirilməsindən belə söhbət gedir. Və iddiamın gəldiyi nəticə bundan ibarət idi ki, güya həmin miting zamanı, keçirilən miting zamanı nəqliyyatın yollarında tıxaslar yaranıb, insanların asayişi pozulub, yəni nəticələr müxtəlif əmlaklara, obyektlərə ziyanlar vurulubdur. Gəldiyi nəticə bundan ibarət idi. Amma məhkəmə araşdırması zamanı müəyyən olundu ki, xüsusən də video yazılara nümayiş etdiriləndə istintaqın təqdim etdiyi sübutlardan söhbət gedir. Video yazılar nümayiş etdiriləndə məlum oldu ki, heç bir tıxac yaranmayıb, heç bir insanların asayişi pozulmayıbdır. Obyektlərə vurulan ziyanlar tamamilə kənar şəxslər tərəfindən həyata keçirilibdir. Şahidlər dindirilmə zaman ifadələrində göstərirdilər ki, hələ miting başlamamışdan 6-7 nəfərə yaxın Çeçenka papaqda şəxslər var idi, idmançı formalı. Bunlar küçələrlə gedib küçələri sındırırdılar. Bunların mitingçilər heç bir aidiyyəti yoxdur. Hətta mətbuat özü dəfələrlə həmin küçələri sındıran şəxslərin şəkillərini internetdə müxtəlif mətbuat səhifələrində yerləşdiriblər. Prokurorluq orqanlarına müraciət olunub. Təəssüf ki, bu araşdırmaların heç biri aparılmır. Hətta polis işçilərinin özlərinin ifadələri ilə müəyyən hallar ortaya çıxırdı, aydınlaşırdı və bunlara deməli yekun qiymət verilmirdi. Sonra digər məsələ ondan ibarət idi ki, o nəqliyyat yollarında tıxacların yaranması məsələsi ilə əlaqədar araşdırmada, məhkəmə araşdırmasında məlum oldu ki, hansı nəqliyyat marşrutlar üzrə gedən nəqliyyatlar ki, göstərirlər güya tıxaclar yaranıb. Heç o marşrutların bir çoxu heç həmin ərazini tutmur. Yəni, göstərilən ərazini və biz bunu məhkəmədə sübuta yetirdik. Digər halda sürücülərin özlərinin ifadələri var cinayətçi materiallarında. İfadələrində göstərirlər ki, biz eşitdik ki, fəvvarələr meydan ətrafında, onlara yaxın ərazilərdə miting olacaq. Ona görə marşrutlarımızı dəyişdik. Şahid ifadələri var. Və biz marşrutları dəyişdirdiyimizə görə də sərnişinlər düşəndə pul vermədilər. Biri yazır 10 manat ziyan vurdu, biri 15 manat. Belə toplayıblar, üst-üstə gəliblər, bir nəticə. Yəni, bunlar artıq özləri göstərirlər ki, biz marşrut istiqamətimizi dəyişmişik. Bu məsələ deyil. Sonra çoxsaylı polis maşınlarına güya xəsarət yetirilibdir və həmin xəsarətlərin mexanizmi uyğun gəlmir ifadələrə yetirilməsinə. Tutaq ki, orada bir dənə polis maşınıdır, diski sınıbdır. Təpi ilə disk sındırmaq olar, heç onu ən ağır çəkicilə, lomla da vuranda sındırmaq olmur. Belə şeydir. Sonra digər bir maşında görünür ki, maşın deşilibdir, amma çöldən içəriyə yox, içəridən çölə. Nə ilə deşilibdir bu? Ya güllə atıb, hadisə baş verəndə, yəni daxil ola bilər ya da başqa nə iləsə. Yəni Daxili İşlər Nazirliyində nə qədər ki xəsarət almış maşınlar olub, bu hadisə ilə bağlı hamısına ekspert rəy alıblar ki, güya həmin hadisələr vaxt olub. Bax, bu məsələlər ortaya çıxdı. Sonra, məsələn, polis ifadələrinin yalanlığı ortaya çıxdı. Tutaq ki, Arif Hacılı ilə bağlı polis əməkdaşları ifadə verirdilər ki, Arif Hacılı ətrafdakıları özünə qoşulmağa cəlb eləyirdi, ictimai asayişi pozurdu. Məhkəmədə belə ifadələr verirdilər. İstintaq zamanı mən indi sizə nümayiş elətdirə bilərəm. İfadələr var. Polislər özləri ifadələrində göstərirlər ki, Arif Hacılı şuar səsləndirirdi, yanındakılar şuar səsləndirirdi və polis kordonunu görərkən geri qayıtdılar. Konkret sübut növləri var. Eləcə də Ülvi Quliyev ilə bağlı, məsələn, polis Seyidov ifadəsində göstərirdi və digər üç polis əməkdaş ki, güya Ülvi Quliyev onun sinəsindən vurub, papağı düşüb. Amma video yazı nümayiş elətdiriləndə göründü ki, Ülvi Quliyev polisi vurmur. Və üç dəfə bu polis əməkdaşı məhkəmə zalında hamı baxa-baxa, prokuror baxır, hakim baxır, ətrafda əyləşənlər baxır, təqsirləndirilən, zərər çəkənlər bu üç dəfə qızıl-qırmızı adamın üzünə durur ki, yox, məni vurdu. Nəhayət dördüncü dəfə biz video yazını təkrar yavaş-yavaş nümayiş elətdirəndən sonra Seyidov ifadəsində göstərdi ki, hə, səhv olub, məni vurmayıb. Bunu deyəndən sonra yenə də, bu fikri deyəndən sonra prokuror yenə də durur, fikir bildirir ki, bəli, vurubdu 315-ci maddə ilə sanksiyasında nəzərdə tutulan cəzanı istəyir. Video yazı, obyektiv, sübut növü ortada. Polis özü etiraf edir, hamı baxır və prokuror yenidən durur həmin maddə ilə cəza istəyir.
Bu məhkəmə istintaqı, ümumiyyətlə məhkəmənin hökmü Avropa İnsan Haqları Konvensiyasına nə qədər uyğundur? Təzadlar nədən ibarətdir bunların arasında? Heç bir uyğunluğu yoxdur. Heç bir uyğunluğu yoxdur. Yəni, konvensiyanın tələbləri ədalətli obyektiv məhkəmə araşdırması tələb eləyir. Tutulan şəxslərin, təqsirləndirilən şəxslərin müdafiə hüququnun təmin olunmasını tələb eləyir. Sonra bərabərliyi, sübutların bərabər toplanması şəraitinin təmin olunması, kifayət qədər vaxt verilməsini tələb edir. Amma bu məhkəmə prosesləri bir daha göstərdi ki, məhkəmə obyektiv və ədalətli, qərəzsiz məhkəmələr bizdə yoxdur. Yəni, sübutlar, şahid ifadələri mən indi qeyd elədim sizə. Konkret deyirəm ki, polis ifadəsi özü etiraf elədi ki, bəli, səhv olub, yenə həmin şeyə hökum çıxarmaq istəyirlər. Polis gəlir məhkəmədə ifadə verir ki, Arif Acılı heç bir qanun pozuntusuna yol vermədi, sadəcə şuarlar deyirdi. Hətta polis kordonunu görəndə geri qayıtdı. Bundan sonra məhkəmə yenə də götürür, hökum çıxarır. Yəni, bunun konvensiyaya hansı uyğunluğu ola bilər? Ədalətsiz məhkəmələrdir, sübutlar təhrif edilir, qərəzli qiymətləndirir, qeyri-obyektiv qiymətləndirir. Məhkəmənin hökmündən dərhal sonra bir sıra beynəlxalq qurumlar ciddi bəyanatlarla çıxış ediblər məhkəmənin hökmünlə bağlı. Və məsələn, deyək ki, Amerika səfirliyi təəssüfləndiyini, hökumətin adından çıxış edərək bildirib ki, təəssüfləndiyini bildirir və insanların, bütün vətəndaşların toplaşmaq hüququnun təmin edilməsindən bağlı Azərbaycan öhdəliyini yerinə yetirməlidir. ATƏT xüsusi bəyanatdan çıxış edibdir və narahat olduğunu bildirib və o da Azərbaycan hökumətini insanların toplaşmaq hüququna hörmət etməyə, öhdəliklərinə hörmət etməyə çağırıbdır. Amnesty International təşkilatı bu 2 aprel mitinginlən bağlı həbs edilənlərin hamısını vicdan məhbusu adlanıbdır və bildiyimiz kimi dünyada vicdan məhbusları elan edilmiş şəxslər azadlığa buraxılır. Bu təşkilatların ümumi münasibəti necə qiymətləndirirsiniz? O cümlədən Norveç İnsan Haqları Evi bəyanatdan çıxış edib və çox sayılı beynəlxalq təşkilatlar bəyanatlarla çıxış edibdir. Çox müsbət dəyərləndirirəm, çox müsbət qiymətləndirirəm və bir şey nəzərinizə çatdırım ki, hakimiyyət bir çox hallarda bu məsələlərdə müxalifəti günahkar bilir ki, güya müxalifət hansısa fikir formalaşdırır və bu formalaşmış fikir nəticəsində də Azərbaycan hakimiyyətinə, Azərbaycan dövlətinə güya hansısa mənfi bir fikir yaradılır. Amma bu məhkəmə prosesləri əvvəldən axıra qədər və istintaq prosesləri həm səfirliklər tərəfindən, həm beynəlxalq təşkilatlar tərəfindən diqqətlə izlənilir. Onların nümayəndələri bir çox hallarda məhkəmə prosesində iştirak eləyirlər. Və onlar obyektiv halda görürlər ki, məhkəmələr qərəzli və qeyri-obyektivdir. Onlar özləri müşahidə aparıb görürlər ki, Azərbaycanda insan hüquqları kobud şəkildə pozulur, sərbəst toplaşma azadlığına əməl edilmir. Və tamamilə yüksək mən qiymətləndirəm və Azərbaycan hökuməti bu iradlardan nəticə çıxarmalıdır. Günahsız tutduğu insanları həbsdən azad eləməlidir. Müstəqilliyə səs vermiş deputatı Arif Acılını bugün azadlıqdan məhrum eləyirlər müstəqilliyin 20-ci il dönümündə. Buna nə ad vermək olar ki? Və sərbəst toplaşma azadlığı, bilirsiniz mən nə demək istəyirəm? Üç Zaqafqaziya dövləti var da, Ermənistan, Gürcüstan, Azərbaycan. Biri düşmən, o birisi ilə yaxşı dostluq münasibətimiz var. Necə olur ki, Gürcüstanda sərbəst toplaşma azadlığına tamamilə şərait yaradılır, müxalifətə mətbuatda, kütləvi informasiya vasitələrində, televiziyalarda yer verilir. Necə olur ki, hətta bu düşmən Ermənistanda, ərazimizi işğal edən Ermənistan dövlətində müxalifət azadlıq meydanında mitinq keçirə bilir? Və sonra da deyirlər ki, qərəzlisiniz, siz müxalifət qərəzlisiniz. Onlar yaradırlar və Avropada, indi Avropanı, Amerikanı bir çox məsələlərdə günahlandırırlar. Avropada baxanda ki, Ermənistanda daxili siyasətdə insanların müəyyən qədər azadlığı var, bizdən nisbətən üstündür. Təbii ki, onlara da münasibəti bizdən müsbət olacaqdır. Bunu hakimiyyət dəyərləndirməlidir, bunu hakimiyyət qiymətləndirməlidir. Çox yaxşı qiymətləndirirəm və mən dəfələrlə şahid olmuşam ki, həm Avropa dövlətləri, həm Amerika, həm beynəlxalq təşkilatlar Azərbaycanda daxili məsələlərdə, insan hüquqlarına münasibətdə tamamilə obyektiv münasibət ortaya qoyurlar. Tənqidi səslərin susdurulması da bəyanatlarda xüsusi yer tutur. Necə qiymətləndirirsiniz? Əvvəlcə, yəni jurnalistlərə qarşı belə formalarda təzyiqlər, təsirlər var idi. İndi artıq deyəsən vəkillərə çatıbdı bu, yəni növbə. Çünki bu məhkəmə proseslərindən sonra bir neçə vəkil vəkillər kollegiyasından xaric edildi, onlara cəzalar verildi. Bu prosesi necə qiymətləndirirsiniz?
Bu da tamamilə doğru buyurursunuz. Deməli, jurnalistlərə baskılar əvvəldən davam eləyirdi və bu gün də davam eləyir. Çox təəssüf ki, tənqidi fikir səsləndirən jurnalistləri cəzalandırırlar. Mən elə o vaxtlarda deyirdim ki, jurnalistlərdən sonra növbə vəkillərə çatır və bu dalğa məndən başladı yanvar ayında. Və yanvar ayında mən bunu təsadüfi də seçim hesab edirəm. Əvvəl də olubdu. Namizəd Səfərov var, Aslan müəllim var, sonra digər vəkillər də var. Yox, bu proseslər dövründə, yəni bu Ərəb Baharı ilə əlaqədar başlayan prosesləri, təbii, əvvəl Aslan İsmailovu xaric eləmişdilər. Qundarma, uydurma ittihamından Amerika Birləşmiş Ştatlarına səfərdə olmuşdu və bunu vəkilləri xaric eləmişdilər ki, niyə icazə almadan getmişsən, çox gülünç bir ittiham idi. Sonra Namizəd Səfərovu xaric elədilər və digər 3 nəfər vəkili ki, bunlar seçki keçirmək istəyiblər. Məsləhətxanada özləri müdür seçmək istəyiblər və buna görə bu insanları xaric eləmişdilər. Və yanvarda mənə qarşı, sonra digər vəkillərə qarşı başlanan bu proseslərdə bunlar yanvardakı proses xüsusilə o ağırlıq mərkəzi müəyyən eləyib seçmə baxımından mən qiymət verirəm. Çünki onlar həmin proseslərlə əlaqədar hesablayıb ki, birinci zərbəni mənə vurmaqla o reaksiyanı öyrənmək istədilər ki, görək hansı reaksiya olacaqdır. Kifayət qədər tanınmış vəkil, nüfuzu olan sözün deyən vəkili vurub, sonradan prosesi davam elətdirmək istədilər və birinci prosesdə uduzdular məhkəmə prosesində mənlə münasibətdə. Sonra davam elədilər Xalid bəylə bağlı. Yəni, Xalid bəy nə deyib ki? Xalid bəy deyir ki, mənim nümayəndəsi olduğum şəxs də bildirir bunu ki, polis döyüb öldürüb. İstintaq gedir. Hələ istintaqın nəticəsi bəlli olmadığı halda Xalid bəyi vəkillər kollegiyasından kənarlaşdırmaq nə qədər qanunudur, nə qədər məntiqidir. Sabah istintaq nəticəyə gəlsə ki, bəli, həqiqətən də müəyyən bir sübut üzə çıxsa ki, o polislər döyüb öldürüblər, onda vəkillər kollegiyası öz hərəkətinə hansı qiyməti verəcək? Yaxın Elçin Namazov indi müəyyən etik qaydalara əməl etməməklə əlaqədar təqsirləndirdilər. Yaxşı tutaq ki, Elçin bəy əsəbləşdi hansısa sözüdür. Elçin dəfələrlə vəsadət verdi, qanunu vəsadətlər. Onun vəsadətləri əsassız rədd olundu. Yəni burada tək söhbət həm də hakimin günahından getmir. Hakim baskı altındadır. Şahin Abdullayevin mətbuatda getdi fikirləri, deyir ki, mən artıq dözə bilmirəm. 4 aydır mənim nələr çəkdiyimi bilmirsiniz. Bu mətbuatda da getdi, sonuncu proseslərdən birində. Biz bilirik hakim nə çəkir. Və o qəbul edilmiş qərarla əlaqədar Elçin Namazov da qeyri-iradi, ani bir yaranmış vəziyyət idi. Biraz kəskin münasibət bildirir, etiraz bildirir. Amma bu etiraz da əsas vermir ki, Elçin Namazov bu məhkəmə prosesindən kənarlaşdırasın. Qanun buna yol vermir. Və Elçin Namazov barəsində hələ bizdə əvvəldən məlumat var ki, bunu kənarlaşdırmaq istəyirlər. Hətta mən indi Elçin Namazovla görüşəndə yəqin özü etiraf eləyir. Mən həmin gündə ona xəbərdarlıq elədim. Ondan 2 gün, 3 gün qabaq da xəbərdarlıq elədim ki, Elçin, məndə müəyyən məlumatlar var. Mən sən bir qədər heç vəsadət vermələrini də dayandır. Burada belə bir məsələlər mənim məlumat çatırdı müxtəlif yerlərdən ki, Elçinə qarşı tədbirlər görmək istəyirlər. Və Elçin də deyən dili var idi, savadlı da oğlandı. Belə bir şəraitdə bu susturmaqdır, vəkilləri susturmaq. Yəni orada Xalid bəy polisin qanunsuz hərəkətlərini üzə çıxardır. Burada Elçin bəy bu məsələlərdə digər vəkillər eyni ilə Yavər Hüseyni cəzalandırıblar, 250 manat cərimə eləyiblər. Məhkəmə hökmü çıxmamış hələ o iş üzrə. Məhkəmə hökmü çıxmamış, icraya yönəldiblər qərarı. Hakim yönəldib icraya. Hələ o iş üzrə hökm yoxdur. O qərardan vəkilin şikayət vermək hüququ var. Yəni susturmaq istəyirlər vəkilləri. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım vəkil Osman Kazımov idi. Çox sağ olun.